Salam, her vaktiniz xeyir olsun. Gördüyünüz üzere Respublika Fen Olimpiyadalarında 10 ve 11. sınıflarda iştirak etmiştir. Sual asandır. Ortak mehrece getirerek halini tapmak mümkündür. Ama ben başka bir tarzda izah etmek istiyorum. Herhalde Olimpiyada'da iştirak edirse ortak mehrece planlaştırılmayıp. 6'da 1 adedini 2'de 1 minus 3'te 1 kimi yazak. Çünkü 2 vur 3 ortak mehrez 6'dı. 3 defa 2 defa minus 1 kalır bile. 24'te 1 adedini 6'da 1 minus 8'de 1 kimi yazak. Çünkü 6 ve 8'i en küçük ortak mehrez 24'tü. Bunun 4 defa bunun üstte. Üste gel. 60'da 1 adedini 12'de 1 minus 15'te 1 kimi yazak. 120'de 1 adedini 20'de 1 minus 24'te 1 kimi yazak. İndiyar siz niye məhz belə? Bizim hardan ağlımıza gəlsin ki belə? Bəlkə də surətlərini bir saxlamaq lazımdır. Bəlkə də yəni hər halda bir qanuna uyğunluq, bir məntiqi ardıcıllıq qurmaq lazımdır misalımızda. Belə. Üstə gəl. 210'da 1 ədədini 30'da 1 minus 35'te 1 kimi yazak. 336'da 1 ədədini isə 42'de 1 minus 48'de 1 kimi yazak. Her halde bir qanla uyğunluq vardır. İndi, hörmətli izləyicilər, bu misalda 3 qruppa var. 3 qruppa. Bəli, 3 qruppa. Bax, belə. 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 Bilirsiniz onlar nədir? 2'de 1 deyil, 2'ni yazıram 1 vur 2 kimi. 6'da 1 deyil, 6'ını yazıram 2 vur 3 kimi. 12'de 1 deyil, 12'ni yazıram 3 vur 4 kimi. 20'de 1, onu ise yazıram 4 vur 5 kimi. 30'da 1, 5 vur 6 kimi. 42'de 1, 6 vur 7 kimi. Tanıdınız mı? Bəli, bəli, tanıdınız. Adi ve onluk əsrlər bölməsində məşhur tiplərdən birisidir. Sınaqlarda da iştirak etmiştir. İkinci grup bansıdır. Biri bu. Yox, üzr istəyirəm. Buna, buna, buna. Bəli, bu ikinci qruppadır. Mənfini mötərizə xaricinə çıxartmaq şərtiylə. Üçdə bir deyil, onu bir vur üç. 15. 15'i 3 vur 5. 35'i ise 5 vur 7. Bu ikinci gruppa. Minus. Kaldı üçüncü gruppa. Menfi 8'de 1'den menfi 24'te 1'e. Menfi 24'te 1'den menfi 48'de 1'e. Bak bela. Menfi 8'de 1. Menfi müterize xaricine çıxarttık o hiç. 8'i yazıram 2 vur 4 kimi. 24'ü yazıram 4 vur 6 kimi. 48'i yazıram. 6 vur 8 kimi. Bak böyle. İndi biz bu misal tiplerinin kısa yolunu bilirik. Yani suretleri toplayırıq. Böyle. En birinci ədədi, en axırıncı ədədə vururuq. 7. Minus. Burada da öyle. 1 üstte 1 üstte 1. Yani bunun orijinalda açılışı var ama kısa yolu budur. Abiturientin səmərəli. En birinci ədədi, en axırıncı ədədə vururuq. Adi ve onluk əsrlər bölməsini herhalde tanıyırsınız. 1 üstə gəl, 1 üstə gəl, 1 3 edir. Burada da ən birinci ədəd, ən axırıncı ədədə vururuq. Belə. İndi çıxaq. 7-də 6 minus 7-də 3 edir. 7-də 3. Belə. 3-ü istərsiz mötərizə xaricinə çıxardır. Maraqlı olsun. 7 və 16 ortaq məxrəc 112-dir. 16 dəfə, 7 dəfə qalır belə. 9. Ve 27 bölü 112 doğru cevaptır. Bitti. Demek ne varmış bu misalda? 3 grupa varmış. Size uğurlar.